Mirzə Ələkbər Sabir 30 may 1862-ci il tarixdə Azərbaycanın əsas mədəniyyət mərkəzlərindən olan Şamaxıda anadan olmuşdur. Azərbaycan ədəbiyyatında çox əsrlik ənənəsi olan satirik şeirin ən görkəmli nümayəndəsi Mirzə Ələkbər Sabirdir. Milli ədəbiyyatda tənqidi realizmin əsas yaradıcılarından biri kimi geniş şöhrət qazanmış Mirzə Ələkbər Sabirin bədii fikrə, humanizm və demokratik ideyaların, milli oyanış və dirçəlişin ən fədakar carçılarındandır. O, Molla Nəsrəddinsiz satirik şeir məktəbinin yaradıcısı, Türk müsəlman dünyasında satirik şeirin qüdrətli təmsilçisi kimi tanınır. İlk şeirləri əsasən klassik lirika ənənələri əsasında qələmə alınır. O, ədəbi fəaliyyəti dövründə dini mərsiyələr, lirik şeirlər, satiralar yazıb, tərcüməçiliklə məşğul olub. Böyük şair 1911-ci il iyulun 12-sində vəfat edib. Necə taraz olur olsun, nə işin var? Düşmənləri möhtac olur olsun, nə işin var? Qoy mən tox olum, özgələr ilə nəri karim? Dünya rücağan az olur olsun, nə işin var? Səs salma yatanlar, aylar, qoy hələ yatsın. Yatmışları razı deyiləm, kimsə uyatsın. Tək-tək aylan varsa da hək dağıma çatsın. Mən salim olur, cümlə çahan, batsa da batsın. Millət necə taraz olur olsun, nə işin var? Düşmənlərə möhtac olur olsun.